Düz 2 il bundan əvvəl Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Avto FM-in dəstəyi ilə 107.7 FM dalğasında Azər New Media şirkətinin Sinema Radio, Kino Radio kanalı həftənin şənbə və bazar günləri 1 saatlik buraxılışlarını təqdim etməyə başladı. Layihənin əsas məqsədi yerli və əcnəbi kino sənayesini müqayisəli şəkildə təqdim etmək, təhlillər aparmaqdan ibarət idi. Burada milli filmlərin audio trailerləri, soundtracklər təqdim olunur, qonaqlarla müzakirələr aparılır. 2 il ərzində 120-dən artıq buraxılış təqdim olunub. 100-dən artıq qonaqla milli kinomuzla bağlı müzakirələr aparılıb. Sinema Radio layihəsinin rəhbəri Kamran Qasımov, aparıcısı RJ Yağud, səs supervayzeri Samir Əsədov, musiqi rəhbəri Yaşar Baxış, məsləhətçisi Rüfət Həsənovdur.